Gəl bura, gəl, gəl. Yeni bir işə gəldik, çağırdılar epoksid vurmağa. Epoksid istədilər, gəldik epoksid vuraq. Hə, dedik hala, vuraq. Amma gəldik gördük nə? Burada hamamda qəşəng sürprizlər var. Hansısa bir ustacıq işləyir. Ustacıq sözü ona böyükdür. Gəl bura. Deməli, görürsünüz yeni model burada dur. Buradan çək. Yeni model izolyasiya sistemidir bu. Bunu yapıştırırsan bura, çiməndə su getmir o tərəfə. İndi sürprizə baxın. Gördünüz sürprizi? Baxın, parmaq geri bax, konkret. Gördünüz? Bura baxın. Bunu qapaq da bağlayası deyil. Nəysə, bunu qoyaq yerinə, buna baxanda nəsə keçidir amma bunu qalsın elədik. Bunun altını çək. Buna baxın. Baxın. Hamısını işarələmişəm problemləri. Görürsünüz, parmağın altına girib. Bu parmaq da sant yarımdır. Baxın, baxın sant yarım. Buranı da çək, o buranı da çək. Keçək trapa. Gəl bu trapın bir qırağını qəşəng belə çək. Bunu görürsünüz, asbollara bax. Trapı da belə qoy, aradan çıxır. Bura baxın. Gizli trap o kişi. Baxın. Trap qalıb bir sant aşağıda. Buna bax. Bir sant aşağıda trap. Nə tər olacaq? Trap yuxarı qalxmalıdır. Ya da ki, xacin bunu qəbullanmalıdır. Şimdi bunu yoluna qoyacaq ki, tər düzəldəcək. Amma belə olmaz belə. Bu belə iş görmək olmaz. Bunu bura qoyub aradan çıxmaq böyük. Görürsünüz, belə lom ustalar var. Usta adı ona böyükdür. Günahdır. Usta adı ona. Gəl indi buranı göstər. Burada da belə bir yeni model var. Deməli, trapı əziyyət çəkir, kəsmir də, bunlar buradan kəsmir. Bunu kəsir. Buradan çıxardım baxın. Bu da bir sant aşağıdadır, bu heç. Deməli, bunu 4 göz kəsib trapın razmerini qoyub bura, sonra üstündən yəqin ki, ayağınla belə basır ki, bura belə çökək olsun ki, su getsin. Nə olubdur nəticədə? Bir dənə belə qırıq gedib, bir dənə belə qırıq gedib. Görürsünüz, bir dənə də belə çat gedib. Bu prosta biraz düz getmir də, bu heç olmasa belə getsə biraz yaxşı imiş. İndi yəqin belə istəyir. Nəsə belə qırıqdır, biraz çökək verir ki, liş bir su getsin. Yəni bu da yeni ideyadır. Əziyyət çəkib kəsmək ehtiyac deyil deməli. Bassan qırırsan tutarlı getdi. Gəl. İşarə olan yerlər. Deməli, burada bir dənə sürpriz qoydu. Buranı da çək bu sürprizi görsünlər. Çox keyfiyyətli, bahalı daş. Bahalı, bildiyiniz bahalı. Bax görürsünüz, neydir. Gəlin bura. Buranı da çək. Buna baxın, altdan belə çək. 4 milli hardasa bu içəridə, bu kəlləsi. Burada hardasa bir 2 milli içəridə. Görürsünüz. Amma altı bərkdir, adamın üstə Allah var. Bərk altı. Yəni boş deyil. Əyri olsa da zaten bərk. İndi bunun bölməsinə baxın. Görürsünüz, amma bu da elə boş ki, bunu əyri də olsa çıxartmaq olmasın. Düz olan asan çıxacaq, o yaxşıdır. Buna baxın, burada da yenə qırıq, belə də boş gedir. İndi gəlin buradakı sürprizlər göstərir sizə. Buranı çək bir dənə. Bu araya yaxşı baxın, indi buraya baxın. Bunun arasında doldurulmuşdur, arasında dolusu sökmüş. Evaksidə görə. Buna bax, gördünüz daşı. Baxın, gördünüz? Ha. Aha, görürsünüz? Bax, belədir. Bunu yerinə qoyaq. Hələlik. Çünki bunu çıxartsam, bu da düşür. Bu da düşür. Bunu çıxartsam, o düşəcək. Ona görə çıxartmıram. Bu burada qalsın hələlik. Plusdakı buranı çək. Buradakı məsafəyə baxın. İndi gəl bura. Gəl, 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 gəl. Ver bunu mən çəkim sizdən buradan rahat. Adam üstə Allah var. Buranı 2 milli götürübdü normal. Amma getdikcə bu adam qaldırıb bunu. İndi onun başına baxın. Və burada yaxşıdır, yerindədir. Amma oraya baxın. Yuxarısı. Gördünüz? Bura yerindədir ha. Buraya içəri getmir. Orada əskili var. Bir şey yaxşıdır ki, bunu simmetri elif. İndi baxın. O burada da var simmetriyası. O 1 santı burada da var. Yəni əvvəlki vəziyyət kimi gəlir, sıfırlanır burada. Burada da yenə simmetriyadır. Bax bunu kimi. Burada da 4 millidir məsələn. Burada da 4 millidir. Burada da gəlir, yenə 2 milliyə çıxır. Görürsünüz? Ha, eyni vəziyyətdə verib də bu. Yəni işi simmetriyanı öyrənməyə çalışan adamdır kimsə də. Ha, bunları da göstərdik, gördünüz. Ha, bir də yeni bir su rozetka qoyma üsuludur. Bax bu da yeni rozetka qoyma üsuludur. Daşı kəsirlər, qoyurlar, sonra elektrik gəlir üstündən taxır olar, su əziyyət çəkmək lazımdır. Görürsünüz necə olur? Bu da belə olur. Bu da yeni ideyadır. Ha, salamat yerləri izobandı vurduq. Görürsünüz, haradakı çıxası daşlar var, işarələndi. Bax, işarələr. Bunlar dəyişəsi daşlar. Görürsünüz. Ha, bu daş 2 milli çöldədir. Bu. Bu da işarəsi var. Yenə də bunu da simmetriya qoyaq. Bax burada da burada bir 2 milli çöldədir. Amma burada 3 milli çöl. 1 milli burada aşıb gelir ki, bunu gəl 2 milli bu da. Simmetriya qoyacaq. Bax görürsünüz. Ha, bax bu da belə. Belə bir hamam. İnşallah yoluna qoyacaq. Hazır olsun, onu da çəkib paylaşarıq. Sağ olun.